Obyektlərin icarə qiymətləri qalxıb. Daşınmaz əmlak bazarındakı bahalaşma fonunda kommersiya obyektlərinin icarə haqları da artıb. Qiymət artımı hətta bölgələrdə də müşahidə olunur. Məsələn, Zaqatalada obyektlərin kirayəsinin son 2 ildə nəzərə çarpacaq dərəcədə bahalaşdığı deyilir. Bu ofis icarələrini əlbəttə ki, evlərlə bir baxanda kvadratla hesablanır. Bu da şəhərin kütlənin sıx olduğu ərazilərdə, şəhər mərkəzində qiymətlər kvadratı 25-30 manatdan başlayır, amma digər sakit yerlərdə, biraz kənarlarda qiymətlər 10-15 manatdan başlayır. Bahalaşma Şəki rayonundan da yan keçməyib. Burada qiymət artımının 10-20% arasında dəyişdiyi bildirilir. Balacaları biraz uzaq yerdə olan 100 manatdan başlayır, ta 2000-3000-ə qədər. O baxır onun böyük sahəsinə, onun şəraitinə, bütün o ofisi, onun anbarını təmin edən yerlər olanda olar razılaşma qiymətləri o qədər yüksək olur. Nəqliyyatdan biraz uzaq olanda gəlib gəlməyi nəzərə alıb ofisin qiymətləri aşağı olur. Ofisin özünün bütün təminatları olmalıdır. İstilik, soğuk, kommunal hamısı olmalıdır ki, ofislərin qiyməti yüksək olsun. Bakıda da obyektlərin icarə qiyməti artmaqda davam edir. Xüsusilə mərkəzi ərazilərdə. Əmlak məsələləri üzrə ekspert Ramil Qasımzadənin sözlərinə görə, belə yerlərdə bir kvadrat metrinin icarə haqqı 150-200 manat olan obyektlər var. Yəni 100 kvadrat metrlik obyektin kirayəsi təxminən 15-20 min manatdır. Kənar ərazilərdə isə qiymətlər nisbətən münasibdir. Keçən ilə bu illə müqayisədə təxminən ofis sahələrinin kirayə qiymətlərində də bir 20% qədər qiymət bahalaşması müşahidə edilmişdir. Biznes mərkəzlərdə də ofis sahələri icarəyə verilir. Onların qiyməti də 15 manatdan başlayaraq 30 manata qədər ola bilər. Bakı şəhərinin rayonları ilə müqayisə etsək, ən baha rayonlar Nərimanov, Nəsimi, Səbail rayonlarıdır. Digər ikinci mərhələdə Xətai, Nizami, digər Sabunçu, Suraxanı rayonları isə daha aşağı qiymətlərdir. Ekspert qeyd edir ki, qiymətlər tələb təklif əsasında formalaşır. Yəni gələcəkdə tələb artarsa qiymətlər qalxa, azalarsa enə bilər. Nərmin Mirvalih qızı, Rəhman Həkimzadə, Ruslan Abdulov, Ayşən Sərdar qızı, Xəbər Ertəsi.